Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov. Həmişə kiminsin qarşınızdayım. Əziz izləyicilər, mən bu çəklişə başlamamışdan öncə sizə bir video göstərəcəm. Bir də səs yazısı qoyacağam qulağınıza. Ondan sonra mənim dediklərim görün. Deyirlər ki, Maksud Mahmudov son vaxtlar çox kəskin sürətdə ya söyüş söyür, ya təhqir edir. Mən söyüş söymürəm. Təhqir eləyirəm. İndi baxın görün, yeri var ya yoxdur. Mən ilk öncə sizə bir video qoyacağım. Buyurun baxın. Əskərimiz. Gördünüz, deməli, bu Tovuz rayon mərkəzi klinikasında əskərimiz icazə alıb ayın 25-i yoldaşı, bir daha da qoyuram. Əskərimizin yoldaşı azad olub, dünyaya uşağı gətirib. Əskər icazə alıb, gəlib və ayın 25-i yoldaşı dünyaya uşağı gətirib və ayın 27-si balnitsadan evinə sağ-salamat, bu da əskər formada çıxıb evinə gedib. Bu, Tovuz rayonunda olub. Əzləcəli. İndi mənə bu günləri bu video göndərildi və bir xanımın həmin dünyaya bala gətirən ananın sessiyasını qoyacağım. Xahiş edirəm, bir bu sessiyasına qulaq asaq. Salam, Maksud Bey. Mən Tovuz rayon sakini. 25 dekabrda evladımı dünyaya gətirmək üçün yollandım Tovuz rayon mərkəzi xəstəxanasına. Mən orada qəbul elədi doğum həkimi Xatirə xanım. Və mən uşağımı dünyaya gətirdim. Məndən 4 mana pul tələb elədilər. Baxmayaraq ki, mən orada dedim ki, bəs mənim yoldaşım hərbidədir, könüllü olaraq gedib. Onlar bu sözlərə məhəl qoymadı və yenə həmin 4 manatı məndən tələb elədilər. Həmin gün mənim yoldaşım bir günlük hərbidən icazə alıb gəldi. Hərbi formada gəldi. Orada mənə dedilər ki, yoldaşıma da dedilər ki, bizə dəxlisi yoxdur, həmin pul bizə çatmalıdır. Doğuşun pulu. Əlavə də uşaq həkimi 40 manatda əlavə tələb elədi. Bizdən 90-100 manatlıqda mənə və mənim övladıma sistem, tabletka, dərman pulu istədilər. Onu da ödədik. Hamısını biz ödədik. İndi siz mənə deyin, mənim yoldaşım 3 aydan artıqdır ki, hərbi vəzifədədir, könüllü olaraq gedib. Budur mu əskərə qoyulan hörmət? Evini, ailəsini atıb gedibdir. Bəs o dövlətə arxalanıb gedibdir. Bu dövlət də əgər bunun ailəsinə, evindəkinə, belə uşağına hörməsli eləyirsə, bəs niyə gedib onda? Oturmuşdu da evində də, fəhlə işləyirdi, hambal işləyirdi. Həm gedək xidmət eləyək, mənim yoldaşım keçsin, həm xidmət eləsin dövlətə, vətənə, millətə, torpağa, həm də minnətli olaq dövlətin verdiyi pulu da qaytaraq onlara verək. Bir nəfər çıxsın, bunun cavabını mənə versin də. Bəlkə də bizim pulumuz yox idi. Biz məcbur yoxdur. İki variant var da. Ya kiməsə borc almalıydıq, ya da dilənməli idik də. Başqa variantımız yox idi də. Əzləcər, xanım, bacımız, əskərimizin həyat yoldaşı çox gözəl bir söz işlətdi. Biz dərdimizi kimə deyək? Mən buradan üzümü tuturam Azərbaycanın prezidenti İlham Əliyevə. İlham Əliyev, əgər Tovuz rayonu cəbhədə formada uşağının dalıca çıxarmağa gəlirsə, orada xatirə həkim kimdirsə, faşə, sən nəinki faşəyə, ən son faşəsən. Həmin Tovuz rayon mərkəzi xəstəxanasının baş həkimi. Qadınsan, kişisən, bilmirəm, xanım burada deməyib, öyrənməmişəm, bunun haqqında adlı bir video çəkəcəm. Kişisənsə oğraşla, gözündən görən oğraşsan, qadınsansa, ay cındır, elə bilginən ki, sənin qızın orada azad olur və bir
yoldaşı da əsgər yoldaşıdır. Deməli belə çıxır ki, buradan xanım orada gözəl söz işlədir. Ayın 25-i bir günü icazə alır, bıraxırlar onu yoldaşı azad olmaq üçün və buna 1080 mı, 1040 mı manat mı pul verirlər. Belə çıxır buradan verib oradan alırsınız. Bir daha üzümü tuturam İlham Əliyev. Bu Oktay Şirəliyev kimi Alkaş Oğraş Səhiyyə Nazirləri. Onda da bizdə səhiyyə Azərbaycanda bərbad gündədir. Əgər bizim Qarabağda vuruşan qardaşımızın ailəsinə belə baxırlarsa, hansı şəhidin ailəsinə necə baxacaqlar? Hansı bu heç şəhid deməyim, bu yaşlı, şəkər xəstəsi mi deyim, onkoloji xəstəsi mi deyim, hər bir xəstəlik deyim, hər bir xəstə bir bəladır. Hansına baxırlar? Bu haqsızlıq nə qədər olacaq İlham Əliyev? Düz danışmıram. Xanım dili ilə deyir, kimə bu sualı verim? Bu xanım o qədər deməli, üzmən heç kim, mən nə siyasətçi, mən nə bloger, üz nömrəni efirdə qoymuşam, tutub mənə zəngi bunu işıqlandır, bu nə qədər olacaq? İndi görün bizim nə qədər belə cavan gəlinlərimiz, cavan qızlarımız, daha oğlanlarımız, cavanlar ailə qurub uşaq olmaq üçün qorxurlar ki, bu qədər pul hardan tapacaq? Oktay Şirəliyev, gözü ilə görən oğraş, bu nədir belə? Maqsud Mahmudov söyüş söyür. Sonra deyirlər ki, Qabil Məmmədov anabacı söyüş söyür. Mən bacarmıram. Bunları eşidəndən sonra, bunları görəndən sonra əsgər gəlir uşağını götürməyə, şirinlik ondan əlavə deyir, yenə pul alırlar. Bu nədir belə? Onda bu 1000 manatı bu vuruşan balalara niyə verdiniz? Verməzdiniz də, bu əldən verib bu ələ gedəsək. İlham Əliyev, necə ki, bu 2-ci Qarabağ döyüşlərində heç kəsi yaxın buraxmadın, doğrudan da özün bir dənə nazir, bir dənə hamısı görürdü də özün deyirsən. Onda belə çıxır ki, bizə səhiyyə naziri deyim, bizə mən nə bilim bu sosial müdafiə naziri deyim, bizə bu mədəniyyət naziri deyim, heç kim lazımdır, özündür hamısı elədir. Prezident də özün ol gülən, nazir də özün ol, səhiyyə nazir də özün ol, hamısı özün ol. Ki, sənin əgər verdiyin sözü, bugün verdiyin qərarı saymırlarsa, bu nazirlər, bu şərəfsizlər, bu uğraşlar, bu götvərənlər birindən ikisindən uzaq. Hara baxırlar? Buradan üzümü tuturam Azərbaycanın bugünkü gün bir çoxlarının ürəyində özünə yer salan Hikmət Hacıyevə. Xahiş edirik. Bu Səhiyyə Nazirində olan öz başınarağa son qoyulsun. Vallah bu yaxşılığa deyil. Əgər bu 2-ci Qarabağ döyüşlərində nə qədər narazıçılıqlar oldu, nə qədər haqsızlıqlarla üzləşiblər əskərlərimiz, qazilərimiz, şəhidlərimiz. Gəlin elə eləyək ki, bizim bunlar ta ki, heç vaxt bizim dövlətdə müharibə olmasın. Ta ki, bundan sonra bir şey olanda necə hamı ürəklə getdi ya, sındırmasınlar bizim cəmaatın ürəyini. Bax, mənim sözüm budur, əzləzlər. Sabah artıq həftənin ikinci günü, mən hər səhərlər çəkirəm. İndi süb namazıdır, cəmi namaz qılanların namazı qəbul olsun. Sabahki günümüz ruzlu bərəkətli olsun. Öpürəm sizi, mənim Azərbaycan xalqım. Sağ olun.